Qida Təhlükəsizliyi Agentliyi istehlakçıların təhlükəsiz qida məhsulları ilə təmin olunması, həmçinin yeni il ərəfəsində vətəndaşlardan və mediyadan daxil olan müraciətləri nəzərə alaraq, yeni il hədiyyə qutularını seçərkən diqqət yetirilməli zəruri qaydalarla bağlı açıqlama yayıb. Agentlikdən bildiriblər ki, hədiyyə qutularını yalnız mağazalardan, yarmarkalardan və digər rəsmi satış yerlərindən almaq məsləhət görülür. Həmçinin bilmək lazımdır ki, belə qutuların üzərində göstərilən istifadə müddəti içərisindəki məhsulların deyil, qutuların qablaşdırma tarixidir. Bu hədiyyələri seçərkən təbii ki, diqqət etməli olduqları məqamlardan biri də məhsulların tərkibidir. Belə ki, bu qutuların içərisində xüsusi temperatur şəraiti tələb eləyən və yaxud da hansısa bir temperatur rejiminə riayət olunmadığı təqdirdə xarab olma ehtimalı yüksək olan yoğurtlar, kremli qənnadı məmulatları və kəsmik işlikli məmulatların yerləşdirilməsinə yol verilmir. Bəzən olur ki, bu alınan hədiyyə qutularının üzərində qutunun içərisindəki məhsulların siyahısı da yerləşdirilir. Lakin belə siyahı olmadığı təqdirdə qutunun içərisindəki məhsullarla tanış olmaq üçün satıcıdan yardım almaq tövsiyə olunur və mütləq şəkildə alınan məhsulun kassa qəbzini satıcıdan tələb etməyiniz tövsiyə olunur. Mütəxəssis qeyd edib ki, yeni il hədiyyə qutularını alarkən onun qablaşdırılmasının deformasiya olmadığına, əzilmədiyinə, korlanmadığına diqqət yetirilməlidir. Eyni zamanda qutuların içərisindəki məhsullar da diqqətdən yayınmamalıdır. Bundan başqa hədiyyə qutularını seçərkən onların qablaşdırmasının deformasiyaya uğramadığına, əzilmədiyinə də diqqət yetirilməlidir. Valideynlər bu şirniyyatların uşaqlar tərəfindən istehlak miqdarına da diqqət yetirməlidirlər. Belə ki, ən keyfiyyətli şokolad, konfet, marmelad həddindən artıq çox istehlak edildikdə uşaqlarda diyetiz, kariyez və artıq çəki kimi problemlərə də gətirib çıxara bilər. Yeni hədiyyə qutuları açıldıqdan sonra onun içərisindəki məhsulların keyfiyyəti məhsula xas əlamətlər, yəni xarab olma, körlanma və yaxud da yararlılıq müddətinin bitmiş olması ilə bağlı hər hansı bir halla rastlaşdıqda satıcı həmin malı daha keyfiyyətli mala dəyişdirilməlidir. İstehlakçılarda məhsulun yararlılıq müddəti, saxlanma şəraiti və yaxud da digər əlamətlərlə bağlı hər hansı bir şübhəli məqamlar yaranarsa, bu zaman agentliyin 1300 çağrı mərkəzinə müraciət etmələri tövsiyə olunur. Qida Təhlükəsizliyi Agentliyi vətəndaşlara müraciətində yeni il hədiyyə qutularındakı qida məhsullarının tərkibi, yararlılıq müddəti, saxlanılma şəraiti və digər hallarla bağlı şübhələr yaranacağı təqdirdə Azərbaycan Respublikası Qida Təhlükəsizliyi Agentliyinin 1300 çağrı mərkəzinə məlumat verməsini xahiş edir.